Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Hər birinizi salamlayıram. Gününüz xeyirli olsun inşallah. Mövzumuz İslam əqaididir. Keçən bəhslərdə biz Allahın qüdrət, diri və alim olması sifətlərini müzakirə etdik. Və dedik ki, bu sifətlər ümumi mənada sübuti sifətlər adlanır. Bugün isə Allahın səlbi sifətləri barəsində istərdim sizlərlə danışaq. Allahın səlbi sifətləri deyərkən və yaxud Allahın cəlal sifətləri deyərkən Allahda olmayan sifətlər nəzərdə tutulur. Məsələn, biz sübudi sifətlərdə deyirik ki, Allah alimdir, Allah qadirdir, Allah diridir və s. Səlbi sifətlərdə isə deyirik ki, Allahın şəriki yoxdur. Yəni, şəriki olmamaqlığı Allahdan səlb edirik, nəf edirik. Məsələn, Allah cisim deyil, Allah mürəkkəb deyil, Allahın ziddi, misli yoxdur. Demək, səlbi sifətlərdə bu sifətlər özündə naqisliyi daşıdığı üçün Allahdan səlb edirik. Sübuti sifətlərdə bu sifətləri Allah üçün sübut edirik. Yəni, bunlar Allahda olmalıdır. Səlbi sifətlərdə isə bu sifətləri Allahdan səlb edirik. Bunların olmamaqlığı Allahda kəmaldır, Allahda üstünlükdür. Olmağı naqislikdir. Hər bir halda səlbi sifətlər İslam ilahiyyatında olduqca geniş, əhatəli müzakirə olunmuşdur. Biz burada onlardan bəzilərində məxsusən Allahın şəriki yoxdur məsələsini müzakirə edəcəyik. Biz Qur'an-ı Kərimə və İslam ilahiyyatına müraciət etdikdə görürük ki, ən çox təkid olunan səlbi sifətlərdən də biri Allahın şərikinin olmamasıdır. Məsələn, gündəlik namazlarda biz oxuyuruq, Qul huvallahu əhəd deyə ya Rəsul, Allah əhəddir, təkdir. Bunun özü Allahın şərikinin olmamağını göstərir. Və yaxud digər ayələrdə oxuyuruq ki, La şərikə ləhu, Allahın heç bir şəriki yoxdur. Eyni zamanda İslam ilahiyyatında, məsələn, Xacə Nəsrəddin Tusinin qələmə aldığı Təcridül Etiqad əsərində oxuyuruq ki, Vücubul vücud yədullu əla nəf'iş şərik. Allahın varlığı, vücudu bunu iqtiza edir, buna dəlalət edir ki, onun şəriki olmasın. Və digər İslam ilahiyyatında da bu məsələ geniş formada öz yerini, həllini tapmışdır. Ümumi olaraq mən bu sualdan başlayıram ki, şirk nədir? Və eyni zamanda şirkin hansı mərhələləri, növləri, mərtəbələri var? Ümumi olaraq şirk Allaha şərik qoşmaq deməkdir. Bu şərik qoşmaq Allahın zatına, sifətlərinə, Allahın feilinə aid ola bilər. Bu şəxsə müşrik deyilir. Yəni, Allaha şərik qoşan şəxsə müşrik deyilir. Şirk qoşmaq və müşriklik həm günahdır, həm də bunun dünya və axirət cəzası var. Bir insan tövbə etmədən şirk halında dünyasını dəyişərsə, yəni müşrik halında dünyasını dəyişərsə, heç şübhəsiz bunun yeri cəhənnəmdir və dünyada da fikri cəhətdən bunun bir sıra qaydaları vardır. Yəni, müşrik şəxslə müsəlman şəxs necə davranmalıdır, bunun da qaydası vardır. Hər bir halda şirkin iki mərhələsi, iki məqamı var. Onlardan biri nəzəri, digəri isə əməli şirk adlanır. Nəzəri şirk deyərkən, yəni etiqad və düşüncə səviyyəsində Allaha qoşulan şərik nəzərdə tutulur. Məsələn, bəzi dinlərdə var, iki ayrı yaradıcıya etiqad bəsləyir. Məsələn, xeyir və şər, bunlar bir-birindən müstəqil olaraq bilinir. Bunun özü də Allaha şərik qoşmaqdır. Buna zati şirk deyilir. Yəni, zatən başqa bir şeyi Allaha şərik qoşur. Və yaxud bəzi İslam məzhəblərində bu var ki, Allahın sifətlərini onun zatından ayrı bilirlər.
Bunun da özü şirkdir. Yəni sifətdə Allaha şərik qoşurlar. Deyirlər ki, Allahın zatı bir şeydir, Allahın sifətləri, məsələn, elm, qüdrət, həyat başqa bir şeydir. Bunlar da sifətdə Allaha şərik qoşurlar. Və yaxud feili şirkdə, məsələn, deyirlər ki, Allah da yaradır, filan büt də yaradır. Allah da şəfa verir, filan büt də, filan insan da, filan məqam da bu müstəqil olaraq bu məqama sahibdir. Demək, nəzərə olaraq şirkin özü ümumilikdə üç hissəyə bölünür. Zati şirk, sifətdə şirk və eyni zamanda feili şirk. Bunların hər biri İslam ilahiyyətində geniş formada müzakirə olunur. Biz burada qısa olaraq bunlara toxunacaq növbəti mövzularda. İkincisi, əməli şirkdir. Yəni, bir insan ola bilər nəzəri cəhətdən Allaha heç bir şərik qoşmasın, qəbul etməsin. Amma öz əməlində Allaha şərik qoşa bilər. Əməli şirkin özü də ümumilikdə iki formada ola bilər. Bir, aşkarda olan şirk, buna ki, şirki cəəli də deyilir. Yəni, bir şəxs aşkar, açıq-aşkar Allaha da qurban kəsir, Allahdan qeyrisinə də. Allaha da ibadət edir, Allahdan qeyrisinə də. Yəni, əməli olaraq bunun Allaha şərik qoşur. Eyni ilə İslamın o ilkin çağlarında müşriklərin əməli. Onlar Allah da deyirlər, Kəbənin başından təvaf edirlər. Eyni zamanda bütlərə də qurban kəsir, onlardan müstəqil olaraq öz istəklərini diləyirdilər. Buna şirki aşkar, aşkar şirk və yaxud şirki cəəli də deyilir. İkinci əməli şirkin forması gizli şirk adlanır, şirki xəfi. İnsan burada həm nəzər olaraq Allaha şərik qoşmur, həm açıq-aşkar Allaha şərik qoşmur. Yəni, həm nəzəri cəhətdən, həm əməli cəhətdən. Amma batində, gizlində Allahdan qeyrisinə də ümid bağlayır. Allahdan qeyrisinə də etimad edir. Allahdan qeyrisindən də gözləntisi var. Bunun özü də əməli şirkdir. Hər bir halda müvəhhid o şəxsə deyilir ki, istər nəzəri şirk olsun, istər əməli şirk olsun, bunların hamısından həm düşüncə cəhətdən, həm əməli cəhətdən pak olsun. Bu pak olan şəxsə müvəhhid deyilir. Yəni, bu şəxs Allahı həm düşüncədə bir bilir, yeganə qəbul edir, həm əməlində yalnız və yalnız Allaha təslim olur, Allahdan diləyir. Sual yarana bilər ki, biz İslam ilahiyyatında necə, hansı formada sübut edirik ki, Allahın şəriki yoxdur? Buna İslam ilahiyyatında həm əqli dəlillər gətirilib, həm nəqli dəlillər. Yəni, həm ağıl Allahın şərikinin olmadığını sübut edir. Eyni zamanda Quran və İslam hədislərində bu məsələ açıq-aydın vurğulanıb ki, bəli, Allahın heç bir formada şəriki yoxdur və şəriki ola bilməz. Bu məsələnin, yəni sübuti tərəfini sübut etməyi, dəlili inşallah növbəti məsələlərdə siz əzizlərlə müzakirə edəcəyik. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.